Babayeva Şehla Emirqulu kızı hani şekli? He. Babayeva Şehla Emirqulu kızı itkin düşür. Düzdü? Hayat yoldaşındı. Bəli. Neçə müddət idi ki evliydiniz, ailəliydiniz? Yox, elə bir müddət olmadı. Bizə də 12 gün olar gəlibdi. Onda bir həftəsi yoxdur. 5 necə, gün, necə üzr istəyirəm? 5 gün bizdə olub da yani. 5 gün sonra yox açıbdı. Mənə də elə məhdud olan odur ki, hə, bu insan hara gedirsə 5 gün. 5 gün, hə, 5 gün. Deməli, deyəm, bir dəqiqə qonaqlarımı mən təqdim eləyim. Sənə suallarım olacaqdı. Həmkarım Zülfiyə Əbülfəz studiyamızdadır. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri və təhsil eksperti Ramal Şəmşətli studiyamızdadır. Vəkilimiz Azərbaycan Vəkillər Kollegiyasının üzvü Ramil Qocayev studiyamızdadır. Yazıcı dramaturq Elnurə Abdullayeva studiyamızdadır. Doktorumuz cərrah endokrinoloq Xəqani Həsənov studiyamızdadır. Vaqif. Deməli, 5 gün idi ki evliydiniz. Bəli. Ailəliydiniz. Bəli. Ata-ana var. Mənim xeyr. Yəni dünyalarını dəyişiblər. Atam yox, anam dünyasını dəyişib. Atanız hardadır? Bağlı bir şeydir o. Necə? Ayrılmışıq. Onun maddi həyatı var, biz maddi. Ayrılmışıq. Ay qardaş, atadan ayrılmaq olmur. Ata sənin üçün... O vaxt ayrılıqlar da, anamla, atam ayrılıq. Ananla ayrıla bilərlər. Yəni siz yəni ayrılmışıq, həyat yoldaşından ayrıla bilirsən. Yox, aydın məsələdir. Yəni, belə demək istəyirəm. Aydındır, aydındır. Aha, deməli, atanızla neçə ildir görüşmürsünüz? Yox, görüşürəm. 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 Bir saniyə, xahiş edirəm icazənizlə. Mən işimi görüm, bitirim. Atamla görüşürəm. Sadəcə bir yerdə qalmırıq. Mən anası yurdumda. Yaxşı, bu qızla necə tanış olmuşdun? Belə də internet vasitəsilə. İnternetlə tanış oldun. Neçə müddət münasibətləriniz? Qızə də 15 gün. 15 gündən sonra deməli ailə qurdunuz. Yəni biz davam eləyirdik danışmağımızı. Bunun ailəsi telefon tutdu, qırmaq istədi. Mən də çıxdım ortaya qardaşımdan bunu elə bir istədi. Bəli. Hə də heç kəsin yoxdur. Kim gedib istəyəcəydi? Özün gedib istəyəcəydin. Bəli. Burada bir şey yoxdur. Aha. Kimsəsiz adamsan. Nə isə getdin, qızı istədin və bunlar da verdilər. Xeyr, dedi böyüyünü gətirib. Bakıda bir xalam var. Onunla getdim. Axşamı dedim mən də qızla məsləhətləşim. Qızla razılaşıb götürdük getdi kəndə. Bəli. Samux Rəna Dolu kəndi. Bir dəqiqə. Elə qızın atası anası var idi. Atası ayrılıbdı deyəsən. Anası qardaşı bir yerdə qalır. Aha, nəyisə elə razılaşdılar. Bəli. Bircə dəfə gedişinizə elə qızı da verdilər sizə. Yox, anası çox gözəl insandı. Aha. Çox gözəl insandı anası. Belə zəhmətkeş arvaddır. Aha. O da gördü ki, yəni şişəsi uşaq belə danışmışıq belə elə. Qəlbimizi qırmadı. Nə qızını, nə mənim. Onun da ikinci həyatı idi, mənim də. Neçə yaşın var, Vagif? Mənim 28. Qızın? Qızın 2004 idi, deyəsən 19-un içindədir. 19-un içində. Yəni, rəsmi nikah saatı olmadı. Mən istədim eləmək, dedi bayramdan sonra. Qız dedi? Bəli. Ana da verdi yəni, dedi ki, gedin. Ana deyir ki, yenə rəsmi nikahınızı kəsin də, dedi, nikahınız olsun. O da ki, durmaz ki, ana neynəsin ona, yazıq ana. Nəysə, götürdün qızı hara getdin? Samux Rəzal kəndinə. Hə, getdin ora. Hər şeyə ala, evinizdə. Hər şeyə ala, oturdu. Sonra çatdım şəhərə, pal-paltar. Gəldi evə, normal. Axşam bir gün ondan qabaq rəhmətli anam üstə getmişdi. Qəbr üstə. Zər yaddan çıxıb evdə qalmışdı. Xala da, xalamındı, rəhmətli qızı rəhmət edib. Zər nədir? Zər də... Hə, qəbrin üstün vəziyyətliyiniz. Sonra mən səhər-səhər durdum, dedim mən gedirəm, zəri vuram gələm, tezdən getdim, 8 olardı. Bu da mənim dalımdan durubdu, xala sorusub, yanımda xalam var da. O, nə vaxt olub, ayın 30-u? Ayın 30-u, xala sorusub, niyə tez durmuşsan, deyib, qablar yumağa çıxıram. Xala deyə girdi, səhər çıxdı sölə, girdi, səhər çıxdı sölə, bir gördüm, yoxdur, setqan zırıbdı evdən, aynanı... Açıb, oradan çıxıb gedib. Başa düşmədim, siz qapını bağlı saxlayırdınız ki, o pəncərədə setdən. O qapıdan çıxmayıb ki, xala bilər də. Hə, pəncərədən qaçıb. Bəli, o otağımızda pəncərə var, oradan çıxıbdım. Allah Allah, sən ona nə eləmişsən ki, bu belə... Valla, mən nə eləmişəm, çıxsın ortaya deyilsin, nə eləmişəm mən.
Mən burada milyonlar qarşılamazsa. Vallahi yox. Pis davranmışsan. Yox vallahi. Bizim indi telefonda şəkillərimiz var da özümüzdə. Pis davranmışsa mənlə gecə bir şəkillə. Yəni belə istəyibdi, ailə qurubdu, məcbur etməmsən, anası məcbur verməyib. Deməli qız pəncərədən qaçıb. Bəli. Geri geldin qəbirsanlıqdan. Geri geldim, xalam deyir ki, qız gəlibdi, mən inanmadım. Yenə də otaqlara baxdım. Sonra biraz çıxandan sonra gördüm, yoxdur. Bir gedəndə bu aldıqlarını da özü ilə aparıb. Bəli, bəli. Köhnə bir şeylər qalıbdı. Təmiz olmayan paltarlar, yəni təzələri zadı götürüb aparıbdı, bəli. Deyirəm, bəlkə pis vərdişlərim var, bəlkə. Xeyr, çünki mən... indi bu qız əgər anası da səni görüb, mən əgər özünüz bir-birinizə qoşulub getsəydiniz bir şey düşünərdim. Amma ana da xeyir dua veribsə o qızın. Bəli, özün bəli. Də tərifləyirsən ki, ana çox zəhmətkeş bir qadındır. Bəli, qardaşı da, anası da çox anası da çox bəli. Yaxşı ailədilər, bəli. Çox gözəl. Oğlum, deyirəm, bu qız durduğu yerdə, bu qız belə huzurunu qoyub getməz. Bəlkə bir pis vərdişim yox, var, bəlkə mən qız bunu görür deyib ziyanın... Mən pis vərdişim olsa milyonların qarşısına çıxıb demərəm ki, da çıxsın bura deysin, gəlsin bura pis vərdişim var deysin. Mən hər cəzəyə hazıram da, nəsə mənim pis vərdişim olsun. Vallahi, yox, da çıxsın deysin pis vərdişi var. Heç bir pis vərdişim ola bilməz. Ay vay. Törəyimi qazanan pensiya alan adamam. İkinci qrup bəli. Allah köməyin olsun. Allah sana sağ olsun. Nə işləyirsən? Fəhlə. Təsarı var. Hə. Kənd yerində təsarı var. Kənd yerində. Bəli. Hə, əlbəttə ki, nə olar ki burada? Oğurluq eləmirsən, bir pis iş görmürsən, halal zəhmətinlə pul qazanırsan, səhsən sənə, alqışlayıram səni. Amma bu belə mənim üçün maraqlıdır ki, bu qız belə huzurundan qaçıb da. Vallahi elə madam maraqlıdır, ona görə çıxmışam bura. Qorxumdan da bir söz deyə bilmirəm. Deyən kimi TikToka düşürəm. Deyən kimi TikTok ancaq səhifələr, TikTok səhifəsi mənimlə. Gözəl onu demək istəyirsiniz. Yox demirəm, mən artıq heç bir söz deyirəm. Ailəsinin əlaqə saxlayıblar, Xoşqədəm xan. Hə? Qızın ailəsindən, bəs gedəndən sonra qızın ailəsindən... Bəli, bugün mən onlardan gəlirmişəm. Yox, hey, onlar deyir ki, nə bilək indi, bilmirlər. Bu oğlan əsas odur ki, sən çox sağ ol, çıxıb axtarmısan, düzgün eləmirsən. Axtarmalsan, amma bunu indi axtarıb nə edəcəksən, o mənim üçün. Çıxsın da ortaya çıxsın, görək nəsə mənim səhvim var, ya onun səhvi var, niyə gedibdi və onu bilmək istəyirəm da. Sabah mənim üstümdə olmasın da. Yox, yəni sən indi sabah tutaq ki, mən bunu axtarım. Uşağım. Kimsə başına bir oyun gətirər ki, öldürər, nəsə mənim üstümdə qalmasın. Başa düşdüm, yəni deyirsən ki, bəli, kimsə başına bir... Şəhərdir. Hə ki, ona görə sən çıxdın ki... Az yaşlıdır, yəni 18 yaş belə baxanda nədir, kimsə ağını başından çıxardır. Düz deyirsən, başını... 18 yaş, 19 bəli. Yaş nə yaşdır ki? Belə götürəndə bizə gəlir ki, o elə yaşdır, amma bəli, bəli. O yaşda elədir. Səhv edə bilər insan. Elədir. Deməli, indi sən çıxdın ki, bunu axtarıb tapasan ki, bu sənin üstündə qalmasın. Bəli, bəli. Bu onsuz da sənin üstündə deyil idi, rəsmi nikah yox, heç nə yox. Aydındır. Hə. İndi müraciət elə, Şəhlaya sən müraciət elə, müraciət elə, kameralar. Müraciət edirəm ki, heç nə, inan mən gəlsin çıxsın bura ortaya, səhvim var səhvim deyilsin, səhvim yox, yaşamaq istəmir, deyilsin yaşamaq istəmirəm, gəlsin ailəsinin yanına, ailəsi də xoşbaxt olsun, anası yazıq ağlayır bütün günü. Anası ağlayır, bəli. Yazıq. Anası yemək yemir neçə günlərdir. Yazıq qadın, Allah pis övladın üzün qar eləsin. Çıxsın ortaya. Allah yaxşı zəhmətkeş valideynlərin önünə pis övlad çıxartmasın, o pis övladı elə, belə deyək ki, heç verməsin o valideynə ki, valideyn də əziyyət çəkmir. Xəklərdəki filan yerdəyəm də, məndən narahat olmayayım. Bir dənə bacısına deyibdi, o da ki, hələ bilinmir, deyib deyibdi, hə, məndən narahat olmayayım, mən istəmirəm, sizdən niyə atqaz eləyəm, ailəsinə deyib. Niyə intuna eləyəm? O cür qardaşdan, o cür bacıda işimi atqaz eləmək. Sən elə bir anan olsaydı, çox gözəl insandılar. Elə bir anan olsaydı, sən imtina eləyərdi. Bütün ömrünü ona verər. Bəli, çox zəhmətkeş arvaddır. Çox belə üzünə baxar. Xanımdır. Nur yağır. Gör necə yaxşı oğlandır. Bir dəfə görməyinə, valla illərdir əzizim. Yox, arvadım valla üzünə baxanda istəyir. Xanım, əzizim, mən başa düşürəm. Siz ola bilər bunu belə, amma mən bunu düzəliş edirəm. Xanım. Qadın, yaxşı qadın. Nə dedi mənə? Elə mama üzrə baxanda bilirsən da şey idi, xanım dedi. Mən fikirləşməzdim, əksini fikirləşirəm. Çünki necə bu valideyndir ki, bir saatin içərisində gedən evinə... Mənim bir saatin yox, yəni biz danışmışıq. İki həftə, iki həftə. Biz danışmışıq, iki həftə. Sonra biliblər, bu qız da deyib ki, istəyirəm də, mən bunu istəyirəm. Bir-birimizə xəsiyyətimiz alınıbdır. Bəlkə bilməyib, səni görməyib. Bəlkə sənin hansısa bir fiziki qüsurunu görməyib. Xeyr, nəyim var demişəm, xeyr, nəyim var demişəm. Danışan, nəyim var demişəm. Mənim telefonumda TikTokda yazılıb da, gətir, orada hamısı yazmışam. Sonra TikTok öldürməsin sizi. Telefonumda var da, yəni bizim dediklərim. Mən ona nəyim var demişəm ki, əllən, belə elə. Deyib, nə ola yaxşı.
hiç onu aktarmara değmez. Bunlar bu TikTok. Yok, ben ona göre bir aktarmam. Ay oğlum bir şey dakika diyen. Yani TikTok'ta sen danışırsan ben beleyim ne onun hamısı TikTok'tadır. Bəli. Da sizin özeliniz kalmıyor. TikTok'ta kimse bakmır da ona. Özel özümüz bakırıq. Kimse bakamır ona. Yani birbirinizin... Yani ben mesajıma yazır. Ben mesajımı açıyorum. Dayı özün bakarsan ki sen niye paylaşırsan git kızla yüz yüze dayı. Paylaşmamışam. Biz paylaşmak. Sadece mesaj yazmışız birbirimize. He. Sadece birbirimize kimse görmüyor bu mesajı. Anladım. Görüntülü görüşmüş. Aynı işleyen böyle sakit kızı kendinden de maraqlandıq. Dediler yaxşıdır. Yaxşıdır. Bu 5 gün namı getmeye ben özüm de mahtar kalırım ki çıksın görək niye gelip daha. Sebabını ben istedim. Sebep neydi? Buyurun. Hə, başa düşdükdən maraqlanırsa. Buyurun. Sən qıza yerini yaxşı keçirmisən sən deyəsən. Tobuz dayanır. Bəli, bəli. Sonra sən qızın qızı belə lap deyək ki, sən indi hansısa bir özün dedin də nəsə var. Sən qızı necə tanıdın? Onu arvad kimi qəbul elədin, həyat yoldaşı kimi. Danışdıqda dedim. Danışmaqla sən necə qərar verdin ki, mən bu qızı almalıyam? Bəlkə elə qızın nəyisə var demirəm ha. Ana da elə bir ki, başlarından eliblər, kızı veriblər qoluna ki, əl-ələ tutub beni yola saldı ki, apar ki. Ana çok sadece ay yazığı geldi ki, yetim şahda getsinlər, dolansınlar. Düzdür. Ana demək ki, yetim mən bana bir bədbaxt olsun. Ana qınamağa yeri yok, ana çok zəhmət keçer. Çok yaxşı olandı. İstəyindim, nəmin mən elə qızdan danışıram. Bəlkə hiç qız layiq deyildi bu oğlana. Mən onu deyirəm. Buyurun. Mikrofonunuz yoktu, hə? Bir dənə arxada mikrofon verin də. Ramil bəy, siz sözünüzü yadınızda saxlayın. Mən Vaqifə qarşı hiçbir fikrim yok ki. Bir dənə orada aradan bir nəfər otsun, stullarda oturun. Sənin həyat yoldaşın olmağa layiq deyildi. Yox. O barədə yox. Bir də özür istəyirəm. Çünki məndə şübhə yarandı ki, ana o dəqiqə verib qızı. Bir dəfə görməyinə verib ki, götür apar. Bir şey deyim, sən o sonra ki deyirsən, tərifləyirsən o xanımı, qaynananı. Bəli. Qaynananı. Tərifləyirsə qadın. Yo, yəni sözsüz. Yo, mən o qadının indi adını bilmirəm. Ola bilərmi ki? Bəxtə verir. Allah bu qarşısına necə yaxşı kürəkən çıxıb. Bəlkə bir şeysən. Bütün ömrümüzü həsr edib. Ola bilərmi ki sən qazana bilmirik. Siz nə isə gizlədirsiz? Nəyi? Nəyi gizlədirsiz? Nəyi? Heç nə, nəyə gizlədəcək? Yox, olar mı qoy, mən fikrimi bildirim? Birinci səfər yox, o ki, bu xanım ki, çıxıb gedəndən sonra ailəsindən əlaqə saxlayan, sonra sənə deyən olmadı mı ki, bu qızın özünü istədiyi var idi? Yox, qızın özü istəyirsə bu nətir? Qızın istədiyi olmuyor beyim. Qız birinci ailədə olubdur, 15 yaşında ailə qoyubdur. Ay, sol, indi gəlirə, bir dəqiqədə xaiş eləm, xoş qədəm xanım. Qoy, mən fikrimi çıxın. Ay, Vaqif, deyinəcə qız peşəkardır da. Yox, o deyən mənə baxma. Öz işinin peşəkardır. Elnurə xanım, xoş qədəm xanım. Xoş qədəm xanım. Xaiş eləm, bir dəqiqə. Çünki Vaqif qardaşımız müəyyən şeyləri istəmir açıqlasın. Ona görə istəyirəm ki, sən qayıdandan sonra sənə ayrı nə dedilər bunlar ki, yəni ki... O evə qayıtmıyor, ve müəllim, o yoxdur. Bilirəm, yox. Dedin ki, ayrı yerə gedirdi, sən də narahatsan ki... Mən getdim, dedi vallahi yoxdur burada. Burada olsa da otur söhbət eləyərik. 15 yaş, elə ona görə də razı oldular sənin bir dəfə getməyinlə, iki dəfə getməyinlə qızı birbaşa sağa verdilər ki, götür apar kimi. Ay, mən bilsən, o da... 15 yaşında onu... Ay, mən o da ikinci ailə olub, mən də ikinci ailə olmuşam. Bu da mənə görür tanıyıb ki, yetim uşaqam, dedi, 5 yılda gedir. İndi yavaş-yavaş deyirsən də... Yox, Vaqif. Deyəm, bir dəqiqə, Vaqif, bircə saniyə üzülsün. Sən də ikinci dəfə ailə qurmuşsan? Bəli. Neçə yaşın var? Mən 28. 28. Neçə yaşında ailə qurdun? 5 il bundan da olaq haradasa. Qaşma, o dədəsi aparıbdır. Yox, o qaşmaq saymır, dədəsi aparıb. Səndə nə var ki, bu gələnlər hamısı qaçırır? Valla, nəsə varsa mənə tanıyanlar çoxdur, zəng gəlsin desin, nəsə var. Ondan nə qədər evdə qalmışsınız? Vaqif, neyləsin, nəqəd... hamısı qaçırlar. Bir dəqiqə, Vaqif, o birinci xanım neçə gün qaldı? Birinci xanım 6 ay.